İmişlidən olan Vətən müharibəsi iştirakçıları Ağayev Hacıağa Qurbanoğlu, Gülməmmədov Səyyaf Əlioğlu ordudan təxris olunduqdan sonra üst tutduqları məkan Şəhidlər Xiyabanı olub. Onları şəhərin girişində yaxınları alqışlarla qarşılayıb. Qalib ordudan təxris olan iki dost öncə Şəhidlər Xiyabanını ziyarət edib, şəhidlərin ruhuna dualar oxuyub. Daha sonra onlar Vətən müharibəsində şəhid olan dostları Cəfər Elsəvəroğlu Osmanovun məzarını ziyarət edib. Sentyabr ayının 27-si 2020-ci ildə düşmənin təxribatları başlayan zaman dostlar vətən keşiyində müzəffər Azərbaycan ordusunun sıralarında yer alıb. Qeyd edək ki, hər üç dost Vətən müharibəsi zamanı bir sıra uğurlu döyüş tapşırıqlarında iştirak edib. Bunlara örnek bizim Şəhidlər Xiyabanı oldu. Bütün Azərbaycan bölgələrində bu Şəhidlər Xiyabanına gəlib bunlar o şəhidlərdən özlərini örnek görürlər. Çox şükür Allah'a, çox şükür, fəxrimizdir. Bizim başımızı dikətdilər, çox şükür. Dəmir yumruq atdı birləşdilər, çox şükür. Mən istəyirdim ki, həmişə torpaqlar azad olsun. Mən onlarda ən böyük mənim qürurum odur ki, mən torpaqlarda iştirak edeyim, müharibədə iştirak edeyim. O da qismət oldu. Xidmətə gələrkən çox sevincliyim ki, xidmətə gəlmişəm. Vətənin uğrunda keşiyə gəlmişəm. Elə oldu ki, müharibə başladı. Bizi apardılar müharibəyə. Hacıağa Ağayevin döyüş yolu Füzulidən Laçına qədər uzanıb. O döyüşlərdə göstərdiyi xidmətə görə, vətən uğrunda Cəbrayilin azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Vətən müharibəsi iştirakçısı olan Səyyaf Gülməmmədov isə Kəlbəcər və Murovdağ istiqamətində gedən gərgin döyüşlərdə şücaəti ilə seçilib və strateji yüksəkliklərin azad olunmasında fərqləndiyinə görə vətən uğrunda və Kəlbəcərin azad olunmasına görə medalları ilə təltif edilib. Şəhid Osmanov Cəfər Elsəvəroğlu isə vətən müharibəsi zamanı 4 noyabrda şəhidlik zirvəsinə ucalıb. Ölümündən sonra vətən uğrunda hərbi xidmətə görə, Cəbrayilin azad olunmasına görə, Qubadlının azad olunmasına görə, Laçının azad olunmasına görə medalları ilə təltif edilib. Ayşə Məmmədli, Aydın Yavərzadə, Dünya TV.